İlk Azərbaycanlı veloturçu Ramil Ziyadov səyahətinin birinci mərhələsini başa vurub. Ramil artıq Şimal qütbünü keçərək Rusiyanın Murmansk şəhərinə çatıb. İsrail bayrağımızla Şimal qütbünü kəsdik ilk Azərbaycanlı olaraq. Budur. Budur həmən an. Şimal qütbünə velosipedlə çatan ilk Azərbaycanlı kimi buna nail olduğuna çox sevindiyini deyən Ramil bununla Azərbaycanlı əzmini nümayiş etdirdiyini bildirir. Hər şey gözəldir. Əla əhval ruhiyyə ilə yolculuq davam edir. Veloturçu səyahətinə bu il yanvarın 10-da başlayıb. 80 günə o Gürcüstan, Ukrayna, Belarus və Rusiya şəhərlərindən keçib. Birinci mərhələnin son məntəqəsi isə Rusiyanın ən uzaq şəhərlərindən olan Murmansk olub. Bu müddət ərzində Ramil sərt iqlimi olan əraziləri, sıx meşələri arxada qoyub. Özünün də dediyinə görə bu səyahət ona hədsiz emosiyalar bəxş edib, iradəsini möhkəmləndirməyə kömək edib. Ramil Ziyadovu qarşıda səyahətin ikinci mərhələsi gözləyir. O dəmir atı ilə yenidən Rusiya, Belarus, Ukraynadan keçərək Türkiyəyə getmək, oradan isə Afrikanı fəth etməyi planlaşdırır. Əminik ki, o səyahətinin ikinci mərhələsində belə əzm və sevinclə başa vuracaq. Sevinç İskəndərova, Ümmət Məmmədov, Azərtac.